Salam, kanalımıza xoş gəldiniz. Mən bugün sizlərə şəklin arxa fonunu necə dəyişmək olar və şəklin arxa fonunu necə silmək olar, onu izah edəcəm. Deməli, biz bunu ancaq Google Chrome-dan edəcəyik, yəni əlavə heç bir proqrama ehtiyac yoxdur. Deməli, ilk öncə Google Chrome-a daxil oluruq. Daxil olduqdan sonra remove.pg adresinə klik edirik. Deməli, burada belə bir remove.pg saytdır, yəni ki, bu onlayndır. Yəni əlavə heç bir proqrama ehtiyac yoxdur. Demək ki, ilk öncə şəklimizi yükləyirik. Upload image. Deməli, şəklimizi seçdik. Şəkil seçildikdən sonra bu avtomatik olaraq şəklin arxa fonunu silir və gördüyünüz kimi şəklin arxa fonu silinib, yəni PNG formadadır şəkil. Buradan şəkil yükləməyi download edirik və şəkil yükləyirik. Yəni bu premium olmayan versiyasıdır, 612x408 pikselin. Olan HD isə premiumdur, yəni ödənişlidir. Və budur. Hal-hazırda şəklin arxa fonu silinibdir. Biz əgər istəsək, şəklin arxa fonunu deməli, effektlər verə bilərik, fonu dəyişdirə bilərik. Bunun üçün edit bölməsinə tıklayırıq və gördüyünüz kimi şəkilə arxa fonları əlavə edə bilərik. İndi isə yuxarı klik edirik və gözləyirik və gördüyünüz kimi şəklin arxa fonu dəyişdi. Misal üçün başqa bir. Burada 1-2 saniyə gözləmək lazımdır və gördüyünüz kimi arxa fon dəyişir. Bundan sonra arxa fona sadəcə rəng fon edə bilərik, yəni əlavə şəkil olmadan, misal üçün ağ fon, qırmızı fon və gördüyünüz kimi rənglər əlavə edə bilirik. Çox dəqiqliklə, əlavə kəsinti falan yoxdur. Və bundan sonra şəklimizi edit edə bilərik, yəni ki, burada silə bilərik. Daha sonra bərpa edə bilərik. Gördüyünüz kimi. Yəni bu qədər asandır və bundan sonra da şəklimizi yükləmək üçün sağ yuxarı yükləmə işarəsinə download image və hazırdır, şəklimiz yükləndi. Budur. Yəni bu qədər asan. Videomuzu bəyəndinizsə kanalımıza abunə olun, like atın, yorum atın. Əgər belə videoların daha çox gəlməsini istəyirsinizsə, yorumda yaza bilərsiniz. Çox sağ olun, təşəkkürlər.